Məsələn, çox sayda insanlarda osteoporoz var. 48-52 yaş keçmiş qadınların əksəriyyətində rast gələrik biz buna. Bəli, sümük problemləri. Bu da necədir? Təbii ki, ağız boşluğu problemi olacaq, dişlər getdi, oynaq problemləri ola biləcək, hətta ani bir hərəkətlərlə travmadan qırıq belə yarana bilir. Bəli. Məsələn, bəzən insanlar kənardan kalsiumlar istifadə edir. Amma bağırsaq normal çalışmırsa, o kalsium sorulması da problem olar. Bəli. İnsanlar Müştərək şəkildə etdikdə, məsələn, biz əksər xəstəliklərin müalicəsində sinir problemləri də, dəri problemləri də, digər hormonal problemlərə belə bağırsaq, şlaklanmış bağırsaq xəstəliyi kimi qeyd edək. Bunlar belə böyük ağırlaşmalar nəticələrini artıq başqa xəstəliklərlə göstərir. Biz ona görə daha çox funksional olaraq ona kömək edə Doktor, bilərik. yanlışımız nədən ibarətdir? Çünki biz həzm sistemini mədə olaraq düşünürük. Yəni bizim bugün tamaşaçımız elə bilir ki, həzm yalnız mədədir. Heç də elə deyil. Ağızdan başlamış, yəni ağızdan da hətta müəyyən soğurulma həyata keçirilir. Ağızdan başlamış bizim bağırsaqlarımıza qədər hər biri çox önəmlidir. Xüsusilə də biz son zamanlar elə onu vurğulayırdım. Doktorlarımız bağırsaqlar barəsində dönüb danışırlar ki, bağırsağın sağlamlığı burada çox önəmlidir. Əgər bağırsaq bugün sağlam deyilsə, sizin içdiyiniz o dərmanlar da bir nəticəsini göstərməyəcək. Bağırsaq onu soğurmayacaqsa, niyə içirik o dərmanları? Onsuz da onun bir belə deyək, xeyri olmayacaq orqanizmimizə. Nəyə qeyd edirik doktor orada? Mən osteoporoz və kalsiumu kənardan necə ala bilərik? Biz təbii sularda küncüt toxumundan, keçibuynuzlu meyvəsindən istifadə edirik. Amma bunlar təbii kalsi necə alınır? Bəli, necə alına bilər? Bir də sizin də xəbəriniz oldu, Muradgil də çox yaxşı bilirlər. Biz bir neçə kapsulların tədqiqatını apardıq, bir sıra təbii sularla. Kalsinur adında kalsium, vitamin D, maqnezium, sink. Bunu 48-50 yaşdan yuxarı insanlar istifadə edə bilər. Saç tökülmə, dırnaq qırılma, dişlərin tökülməsi, osteoporozlar, oynaqlar, dağlar zamanı bir kapsul 3 dəfə yemək arası qəbul olunur. Artıq Azərbaycanda bu var. Yəni bunun da müəllifliyini mən özüm etdim. Yəni Türkiyədə apardıq, hətta istehsal da Antalyada aparıldı zavodda və kapsul özü həll ola bilən bir kapsul şəklinə gəldi. Bunu profilaktik olaraq istifadə etsinlər. Məsələn, kalsinur kimi belə təbii kapsulları istifadə edən zaman sümüklə, dişlər üzərində müalicə aparır doktor, amma 6 ay sonra, 1 il sonra yenə də eyni proses ola bilir. Profilaktik tədbir görmək lazımdır ki, onlar kompleks şəkildə bir-birinə kömək etsin. Siz məsələn, biz kənara qoymayaq ki, oynaq ağrısıdır, diz ağrısıdır, osteoporozlardır. Bunlar da müştərəkdirlər. Bir fikir versiniz, osteoporozu olan adamın ağzındakı diş də azdır. Təbii ki. Oynaqları daha çox narahatdır. Eyni sağlamlıq bir zəncirdir. Bir yerdə bir problem varsa mütləq başqa bir yerdə də olacaq hansısa təsadüf.